Ötən gün Bakıda Jara romantik komediya filminin premyerası keçirilib. Qala gecəsi Heydər Əliyev mərkəzində baş tutub. Gecədə Heydər Əliyev fondunun vitse prezidenti Leyla Əliyeva, Heydər Əliyev mərkəzinin direktoru Anar Ələkbərov iştirak edib. Bundan əlavə qala gecəsinə xalq artistləri Emin Ağalarov, Zülfiyə Xanbabayeva, Rusiyanın tanınmış aparıcısı Yulia Baranovskaya və başqa ulduzlar da qatılıb.